Salam aleykum əziz dəyərli izləyicilər. Sizi Yeni Romanadan salamlayıram. Əziz izləyicilər, iki otaqlı belə gözəl evimiz satışa çıxdı. 3,5 torpaq sahəsi içindədir. Gembol həyəti, meyvə ağacları. Görürsünüz, yəni ev çox mükəmməl evdir. Koridor sistemi ilə. Evin böyrünü də göstərəm. Evin dörd tərəfinə girib hərəmək olur inşallah. Yəni sırf özü üçün tikilmiş evdir, əziz izləyicilər. Gəl. Koridor sistemi inşallah əzizlərim. Evin koridoru. Koridor. Mətbəxdir. Mətbəx mebeli yığılıbdır. Təzə mətbəx mebeli, yəni sıfırla işləməyibdir. Ev özü üçün tikilmiş evdir. Bura sanitar qovşağı. Bir də yataq otağı. Qoşa daşla inşa olunub, əziz izləyicilər. Əslində bu ev iki mərtəbə nəzərdə tutulubdur. Evin sadəcə olaraq inşa olmadığı üçün yəni tamamlayıbdır iki otaq. Yəni istəyən ikinci mərtəbəni qaldıra bilər. Burada qonaq otağıdır inşallah. Tam yaşayışın içindədir, əzizlərim, yəni tam yaşayışın içində. Yeni Romana, Xəzər restoranı ilə üzbəyüz və yerləşir. Yəni, həyətinə bazasına baxın, çox mükəmməl bir şeydir inşallah. Kimə belə gözəl ev lazımdırsa bizə əlaqə salsın, gəlib baxa bilər. Videoyu da bəyənib abunə olmağı unutmayın, əziz izləyicilər. Allah sizi var eləsin, təşəkkür edirəm.